cennet inancımızdı. Baş sponsor Cennet Et Məhsulları. Sponsor Hacı Çayları. Bu sirli dünyada bütün sualların cevabı imanımızdadır. Həyatı dinimizə uyğun şəkildə yaşadıqca, doğrular gün üzünə çıxır. Qaranlıqlar qəlbimizdəki işıqla aydınlanır. İnam, mənəvi dünyamızın xilasına xidmət edir. Seyid Cəmalla əməllərimizə inamımızın aynasından baxacaq. Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz inamsevərlər, çox vəfalı, bizə dəyər verən dəyərli izləyicilərimiz. Müqəddəs Ramazan ayının 28-ci günündə, sayılı günlərin qaldığı bu məqamda sevilən İlahiyyat Resulü demiyorlar ve demiyorlar ki inamın ışığında her aile ilahiyyat ünlüsünün bir aynasına çevrilir. Bile söyleyebilirim mi? Elbette. Kardeşlerim. Elbette. İnstitü təmsil edir. Bəli, İnstitü təmsil edir ve layiqizle təmsil edir. Ona göre hatta el olur ki geceleri burada kalır. Mən hürmətli rektorumuzu Agil müəllimin də nəzərinə çatdıracağım, o da bilsin. El olur ki, gecələri də burada qalır. Böyük fədakarlıq göstərir. Qonaqların qarşılanmasına qədər, yola salınmasına qədər, o səslərin dinlənməsində xanım redaktora, hətta gənc potensial gələcəyin ilahiyyətçisi kimi dəstək olur. Ona görə mən bu canlı efirdə sənə ayrıca təşəkkür edirəm. Və Azərbaycan İlahiyyət Ünüstunu və digər fərqli universitetlərdə təhsil alan tələbələrimiz bizim canlı efirlərimizdə iştirak edirlər. İslam Universitetinin məzunları var onların içərisində və digər universitetlərin məzunları var. Onları da mən bugün salamlayıram. Xoş gəlmişsiniz. Mənəvi dəyərlərə bağlı olan, milli dəyərlərə bağlı olan əziz nurlu qızlarımız, nurlu olanlarımız
Allah yolunuzu, bəxtinizi daim açıq etsin. İnşallah bu mənəvi atmosferdə, mənəvi ilimdə dualaşarıq Allahın sayəsində. 28-ci gün qaldı, əziz sevgili qardaşlarım, vəfalı izləyicilərimiz. Biz əhdimizə vəfada israrlıyıq. Biz demişik, Azərbaycan dövlətinin bizlərə yaratdığı bu münbit şəraitdə ilk olaraq müqəddəs şəhidlərimizi anacaq. Onsu da zaten hər cümə günü canlı efirdə Ceyhun müəllim anırıq. Amma Ramazanda xüsusi olaraq 2 saatin içərisində çalışırıq 2 dəfə, 3 dəfə Quran oxunsun. Space televiziyasının rəhbərliyindən Allah razı olsun. Qalib sərkərdəmizin, Müzəffər Ali Başkomandanımızın mənəvi dəyərlərlə bağlı dövlət siyasətinə dəstək üçün bunu söyləməliyəm mən. Çünki sayılı günlər qaldı Ramazanın bayramına qovuşmaq. Mən dedikdə ki, Allah Nərman müəllimdən də razı olsun. Biz deyəndə ki, istəyirik 4 saat olsun, gözlərimə baxarlar, görərlər ki, nəsə bir miskin baxdım, nəsə belə bir şeylər demək istəyirəm, axı utanıram, ayıbdır, təmənnasız bunu edirlər. Neçə saat istəyirsən, Seyidim, doğrunu söylə. Deyirəm, 4 saat olsa yaxşı olar. Tamam Seyidim, 6 saatə yaxın canlı efirdəsiniz. Yəni, biz Qədir gecələrini, eğitim olan Qədir gecələrini Azərbaycan teleməkanında bir ilk etdik. Və Quran xətmini Azərbaycan teleməkanında, şükür üçün bunu söyləyirəm, dövlətimizin himayəsi ilə, Space televiziyasının böyük fədakarlığı ilə bu studiyada qazansdan imtina etdilər. Bu bayram günlərinin daxil 30 gün üçün bu studiyanı mənə verdilər. İnanın. İmtina etdilər qazançdan. Dedilər ki, qoy, dəstək olsun dövlətimizin mənəvi dəyərlərinin təbliğinə, Ramazanın fəzilətlərinə. Və biz ilk Quran xətmini etdik və millət vəkilim bilir, siz də izləyirsiniz, bilirəm. Yüzlərlə, millərlə insanlar bizə vəkalət verdilər ki, bu xalq bunu istəyirmiş, buna tələbat çoxmuş. Bizim dualarımıza inandılar. Azərbaycan İlahiyyat İnstitutunun müəllimlərinin xətm etməsini istədilər. Kövsər Tağıyev, gecə gündüz bilmədi. Mən ona bu canlı efirdə təkrar təşəkkür edirəm. Onunla bərabər Əhməd Niyazov bu Quranı xətmin etdilər və ulu öndərimiz üçün niyyət edənlər vardı yüzlərlə. Onun ruhu üçün hədiyə olunmasını istəyirdilər. Bizim evimizdə də bacınız Quran xətmin etdirdi şəhidlərimizə, ulu öndərimizə. Biz onu Quran xətmini canlı efirdə bir il ki kövrəldim, yadınıza düşər, baxdınız mən hönkürlərimlə. Ya Rəbbim, 30 ildir dilədiyim hasil oldu. Qarabağın işğaldan azadlığı qədər mən istəyirdim ki, Qarabağ azad olduğu günlər Quran xətmi olunsun. Mənim müəllif olduğum bu verilişdə. Bu fürsəti bizə tanıdığına görə Müzəffər Ali Başkomandanımız var olsun. Və orada bir canlı efirdə demişdim, bunu simdoludur bu gün deyəcəm. Dedim, var ol Müzəffər Ali Başkomandanım, görürsünüz Allah da boşlu qalmır. Siz mənəvi dəyərlərə, dünya və ölkə başçısı olaraq şərait yaradırsınız. Allah sizi ərşdə Qarabağın fatihi seçir və ona qətiyyət verdi, iradə verdi, güc verdi. Ona görə birinci, bax, öyle haqq sahibləri olan müqəddəs şəhidlərimizi anasıyıq. Azərbaycanın milli qəhrəmanı, Azərbaycan şəhidlərini sərvəri. Bugün mən onun ruhunu duyuram, Allah şahiddir, duyuram. Bütün şəhidlərimizin ruhunu duyuram bu iqlimdə. Müqəddəs bütün vətən şəhidlərimizi, Xocalı, 20-si yanvar şəhidlərimizi anacaq. Qazi olub bu dünyadan köçmüşləri anacaq. Haqq sahibləri, birinci haqq sahibi olan mənəvi dəyərlərimizin əsr təsbikəşi olmuş ulu öndərimiz Heydər Əliyev cənablarını könüllərdə taxt qurmuş ümumili liderimizi niyyət edəcəksən, Əmrah, bilirsən. Və ekran qarşısında bizi izləyən milyonların vəfat etmişlərini bu bayram öncəsi anacaqsan. Qoy dualarımız ərşə ucalsın. Qoy Allah bu Ramazanı xalqımızdan razı salsın. Köllündə iqrar et. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Fəzkuruni əzkurkum vəşkuruli və lə təkfurun.
Ya eyyühellezine amenusta'inu İsta'inu bis sabri ve salam. İnna Allaha ma'as sabirin. İnna Allaha ma'as sabirin. Ve la tekulu limen yuqtelu fi sabilillah. Yuqtelu fi sabilillah amwat. Bel ahya وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِّنَ الْأَمْوَالِ وَالْأَنفُسِ وَبَشِّرِ الصَّابِرِينَ وَبَشِّرِ الصَّابِرِينَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ اللَّهُمَّ صَلِّ عَلَى سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم. Salam olsun, salam olsun könüllerin sultanı, ahırın ve evvelin seyyidi, İslam'ın güneşi, Muhammed-i Mustafa'ya. Salam olsun onun mübarek ev halkına, ehli beytine. Salam olsun dört halifiye. Salam olsun siddiklere, sadiklere, müttegilere. Salam olsun Allah'ın adı çekilende kalbi titreyenlere. Salam olsun kalp kırdıkta, gönül bulandıkta, gönül Ramazan'ın sonuna doğru dualarıma müdahil edenler var. Salam olsun kalp kırdıkta, derhal tövbe edip halallık isteyen bütün gönül sahiplerine. Salam olsun bu an ekran karşısında bizi izleyen, bu mariflendirme işinde bizleri değerlendiren
herkesin üzerine. Salam olsun Uhud'un, Bedir'in, Xəndəyin, Kərbəlanın, Çanakkalanın, Qarabağın şehitlerine. Salam olsun diri şehitlerimiz olan Qarabağ qazilərinə. Bir de salam olsun vətəninə, dövlətinə, bayrağına, hiləsiz, zahirdə bir, batində ayrı olmayan, bu vətənə, bu dövlətə, bu bayrağa sevdalı olan hər kəsin üzərinə. Həmrahımız, Allah səsinə, nəfəsinə, elminə güc versin. Sən dünən bir cəsarət göstərib, bir azam verdin. Gələcəyin potensial ilahiyyətçisinin vəhdət üçün necə olacağını milyonlara deyil, İslam dünyasına yani göstərə bildin. Bugün də bir əzam verib, o vəhdətin işığında həm Azərbaycan İlahiyyət İnstitutunun tələbəsi olaraq, həm də İnam komandasının, bəlkə də daha çox haqqım da var ki, illərdir xanım redaktorun birbaşa mənəvi dəyərlərlə bağlı aşıladığı ideoloji işin nəticəsi olaraq bir əzam da verəcək sən inşallah. Təşəkkür edirəm. Qoy oxuduğum bu mübarək kəlamlar və şəhidlərin şəfayəti Allahın özünün ərşdə seçdiyi, Allahın özünün izin verdiyi Qarabağın fatihi, Qarabağın xilaskarı İlham Əliyev cənabları başda olmaqla yenilməz, rəşadətli ordumuzun, inaslı xalqımızın, inamın işığında bizə dəyər verən hər bir kəsin üzərindən əksiyi olmasın. Yeni də əzan verəcəksən, inşallah buradasan. Bəli, əziz nurlu qardaşlarım, hörmətli millət vəkilim, hörmətli qardaşım, Ceyhun müəllimlər, Allah sizləri qorusun. Çoxlu suallar var. Ancaq hər birinizin qısa bir mövqeyini mən dinləmək istəyirəm. Bu mənim şəxsi sualımdır. Oruslu olduq, qəlb qırdıqsa, haqlı olduğumuzu sanaraq, digər oruslu olan şəxsin könlünə zərbə vurduqsa, dərhal nə etməliyik? Millət vəkilim, sizdən istəyirəm. Seyidim, ümumiyyətlə, biz bir neçə dəfə bu məsələyə toxumuşduq. Çox aktual... Bugün bu məsələnin mənə aidiyyatı var. Bəli, mən ona görə gəlirəm. Çox aktual bir sual. Nəsə duydunuz yəqin ona. Bəli, çox aktual bir sualdır. Əslində, mən bir-iki dəfə də bu məsələni qaldırmışdım. Bizim beynimizə belə bir fikir hopub ki, elə oruçluqda biz ac qaldıq, su içmədik, bizim orucumuz Allah qatında qəbul olunur. Yəni, bu ibadətin bir tərəfidir. Amma oruçluqla bağlı Peyğəmbərimizin s.ə.v. çoxlu sayda hədisləri var ki, o hədislərdə orucun mənəvi dəyərlərinin üzərində xüsusi durulur. Yəni, oruçlu insan yalan danışmamalıdır. Oruclu insan ədalətsiz olmamalıdır, mübahisə etməməlidir, ürəkləri qırmamalıdır, insanlara toxunmamalıdır. Yəni, bu ay yalnız bizim üçün yeməkdən və sudan imtina ayı deyil. Burada biz mənəvi aşınmalıyıq, kamilləşməliyik, paklaşmalıyıq. Əgər kimlərinsə xətrinə dəymişiksə, qəlbinə qırmışıqsa, ondan halallıq etməliyik, istəməliyik. Rəbbimizə tövbə etməli. Yəni, belə götürəndə, mən bir daha bunun üzərində dururam ki, Allah Taalanın bizim yalnız az qalmağımıza, susuz qalmağımıza ehtiyacı yoxdur. Mən istədiyim cavabı aldım. Bu ibadətin əsas məqsədi odur. Ona görə də insanlara dil uzatmaqdan, insanların qəlbini qırmaqdan, insanların arxasınca danışmaqdan, söz aparıb gətirməkdən, qeybətdən biz uzaq olmalıyıq. Əsas ibadətin, bu ibadətlərin məqsədi odur. Və biraz da mən irəli gedərək, əgər bir insan bu ayda oruç tutubsa, yalan danışıbsa, insanların qəlbini qırıbsa, bu ayın ehtiramını gözləməyibsə, onun ibadəti barədə Rəbbimiz fərqli bir millətin vəkili, ilahiyyət salimin cavabı elə İslamı dəyərləri və Quran hökmlərinə dayanır. Mənim nurlu qardaşım, mənəvi dəyərlərin təbliği fondunun icrası direktorunun mavini və həqiqi bir ilahiyyətçi, cəmiyyət üçün, toplum üçün faydalı və yararlı ilahiyyətçi, bax elə, belə ceyhunlar kim olur. Mənəvi Dəyərlərin Təbliği Fondunun fəaliyyətini bilirik. Allah qalib sərkərdəmizdən razı olsun ki, komitənin nəzdində bu fond fəaliyyət göstərir. Bu, daha çox həm də sizin sahiyyə aidiyyəti var. Bu ayda yardımlaşmaq, bu ayda paylaşmaq elə Ramazanın fəzilətlərinə xidmət demək deyilmi? Tamamilə doğrudur, Seyid.
əslində Ramazan ayı, bayaq hörmətli Ceyhun müəllim də qeyd elədi, sadəcə yeyib içməmək məsələsi deyil. Ramazan ayı nə qədər ki biz o yeməməyə diqqət ediriksə, haqq yeməməyə də diqqət eləməliyik. Nə qədər ki biz diqqət ediriksə ki, bu ayda Ramazanın o hüquqi rükünləri yerinə yetirilsin, o mənəvi tərəflərinə də diqqət etməliyik. Ramazan sadəcə olaraq özümüzün qazancımız deyil, cəmiyyətin, dostların, qohumların, əzizlərin qazancıdır. Bəzən iftar süfrəsi ətrafında yığışmaq belə böyük bir mənəvi kamillikdir. Bəzən bir süfrənin ətrafında yığışmağa fürsətimiz olmur aylardır. Hətta bir ailə bəzən bir süfrənin ətrafında yığışa bilmir, bir araya gələ bilmir. Amma Ramazan bunun üçün vəsilədir. Az miqdarda da, çox miqdarda da Allahın verdiyi ruzi ilə, Allahın verdiyi bərəkətlə bir masa ətrafında, bir süfrə ətrafında toplaşmaq önəmlidir. Acın halından anlamaq da eyni zamanda Ramazan. Ehtiyacı olanın halından anlamaq. Yardımlaşmağın da mahiyyəti bundan ibarətdir. Yardım etməliyi ətrafımıza, əzizlərimizə, dostlarımıza, qohumlarımıza, yardıma ehtiyacı olduğunu düşündüyümüz hər bir kəsə. Bu yardım maddi yardım olduğu qədər, eyni zamanda mənəvi bir yardım da olmalıdır. Birinə maddi yardım etdiyimiz kimi, birinin könlünə dəyməməyə diqqət etmək elə ona mənəvi yardımdır. Yaxud da bir könlünə dəydiyimizin həmin o incikliyini aradan qaldırmaq böyük bir əhəmiyyət kəsb edir. Bayaqki sualınızda bir məqam da var. Oruc tutmayan da bir gün, onun qəzasını tutub onu düzətmək olar. Amma bəzən könül qurmağın bərpa etmək çox çətin olur. Çox təşəkkür edirəm. Ona görə məmnunluq qardaşım. Elə gözəl danışırsınız ki, hər biriniz sözlərinizi kəsməyi özümə ədəbsizlik bilirəm. Allah sizdən razı olsun. Və bu arada sponsor vaxtıdır. Ancaq mən minlərlə mənim çağırışıma qoşularaq, minlərlə şəhid ailələrini, Qarabağ qazilərini ziyarət edən dövlət böyüklərimiz var, dövlət adamlarımız var, iş adamları var. Xəbəriniz olsun, İnamın WhatsApp nömrəsinə əziz həmin vəfalı insanlarımız, həmin şəhid ailələri, qazilər göndərirlər, təşəkkür edirlər. Allah sizləri qorusun. Etdiklərinizi Allah ailəcə savabınıza yazsın. Allah dərgahında heç bir savab əməl onsuz da cavabsız qalmayacaqdır. Sponsor vaxtıdır. Buyurun, xanım redaktor. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Redaktor, mən də sizin rəhbərliyinizlə kamera arxasında fəaliyyət göstərən bütün komandamıza təşəkkür edirəm. Verilişimizin illərdir baş sponsor olan, halallığına inandığım, etibar etdiyim, özümün də, yüzlərlə dostlarımızın da rahat bir şəkildə istifadə etdiyi, bütün məhsulları halal olduğuna inandığım Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, anar qardaşıma təşəkkür edirəm. Və gündəlik xeyri aksiyalarımızın həyata keçməsində göstərdiyi xeyrxalq davranışına görə təşəkkür edirəm. Allah ruzilərinə bol qərar versin. Ramazan ayı boyunca izləyicilərimiz onsuz da görürlər. Biz imsakda, iftarda və imsak və iftar arasında mən bilirəm çoxlu sayda izləyicilərimiz var ki, namaz qılmayıb, oruç tutmasalar da onlar da ondan istifadə edirlər. Hacı Seylon çayları. Hacı Seylon çaylarına biz etibar edirik. Hər bir kəsi də bu çaylardan rahatlıqla istifadə etməyə dəvət edirik. Allah təala sponsorlarımızın, xalqımızın sağlam canla ruhsini bol qərar versin. Burada da bir haqq məsələsi var. Əgər adamlar verilişimizi sponsorluq edirlərsə, məncə haqqı ilə söyləmək lazımdır. Və bu arada xanım redaktor yaxşı ki, yaddaşıma gətirdi. Əziz izləyicilərimiz, ola bilir ki, çoxlu sayda yüzlərlə, minlərlə insanlar var ki, bazar günü olmasına baxmayaraq işlədirlər, avtomobildə yol gedirlər. Siz yaza bilərsiniz sosial şəbəkələrdə ki, Space televiziyasının YouTube kanalını izləsinlər. Biz artıq həm də Space televiziyasının YouTube kanalında canlı efirdə sizlərin xidmətinizdəyik. Buyurun, xanım redaktor. YouTube kanalımıza Nizat adlı izləyicimiz yazır ki, hörmətli millətvəkilim, mən oruçlu halda, mənə sistem köçürüldü, bu orucumu batil etdi mi? Yəni,
sistem... Buna bənzər yüzlərlə suallar var. Yəni, biz keçən dəfə də bu məsələyə qayıtmışdıq. Yəni, qidalandırıcı, ümumiyyətlə, gücləndirici iğnələrin qəbulu, yəni, bu icazə verilmir. Bilmirəm, o bizim dinləyici hansı məqsədlə bunu edib. Məsələn, bəzi iğnələr var ki, onlar olar. Amma bu sistem məsələsi, biraz mən düşünürəm ki, mümkün qədər ondan qaçmaq lazımdır. Əgər alınırsa, bunu iftardan sonraki vaxtıya və ya səhurdan əvvələ çəkmək tövsiyə olunur. Çünki düz də indi o sistemi bu qriplərlə bağlı çox istifadə edirlər. Olur da, tərkibində vitamin də olsun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Layiqlə bir cavabdır. Suallarımız 10 minlərlədir. Ceyhun müəllim, kim yazır? Elman adlı izləyicimiz yazır ki, bayram günündə məsciddə ehsan süfrəsi təşkil etmək mümkündür, olarmı, mümkündürmü? Bayram günündə adətən bilirsiniz ki, məscidlərdə bayram namazı qılınır və məqsəd bayram namazı ilə bayrama yekun vurmaqdır, şübhəsiz ki. Amma bununla bağlı tutalım, bayram namazı qılındıqdan sonra hansısa bir xoş niyyətlə, şübhəsiz ki, məscidin rəhbərliyi ilə, imamı ilə razılaşdırılaraq hansısa bir ehsan vermək, insanlara hansısa bir yardım eləmək, dəstək olmaq da bir maniyə görülmür. Çünki bu sadəcə Ramazan ayı, yaxud da Ramazan bayramı ilə əlaqəli bir məsələ deyil. İlin bütün günlərində ehsan etmək və ehsan sözünü də eyni zamanda xüsus qeyd etmək istəyirəm ki, bu sadəcə ki, məsələn, ərzaq, yardım demək deyil, elə Ramazan bayramı günü bayram namazında bir 10 nəfərə xoş söz desə, bu da ehsan olur. Bu da sədəqədir. Təşəkkür edirəm. Çimnaz Qudeyev adlı izləyicimiz, bunu niyə deyirəm, səsli mesajlar 10 minlərlədir və yüzlərlə də yazırlar. Onların da könlünə dəymək istəmirəm. Space televiziyasının ancaq YouTube kanalına yazın, xaiş edirəm. Çünki komandamız orada çox az bir sayda fəaliyyət göstərirlər xanım edəktorun rəhbərliyi ilə. Çimnaz Qudeyev adı izləyicimiz yazır ki, mənim övladım tələbədir. Allah bütün tələbələri qorusun, buradakı tələbələrimizi də. Və sübh namazını qıla bilmir. Həm işləyir, həm oxuyur. Əhsən belə övladlara. Yəni, mücadilə yolundadır, rızq yolundadır, elm yolundadır. Namazları qəzaya qalır. Hətta sübh namazlarını belə... Sübh namazında qəzalara qılır. Çimnaz Qudeyevə yazır. Allah dərgahında bu qəbul olunur mu? Bu günah sayılmır mı? Yəni, sübh namazında qəzaları nəyi nəzərdə tutur? Yəni, qılmadığı namazların qəzaları. Biz biraz onda geniş olunur. Bir günün namazını sübhdə qılır. Hə, elə bir ki, sübh namazını, əgər gün ərzində namazı qıla bilməyibsə, sübh namazının vacibini qılarkən qəza namazını qılırsa, sübh namazından əvvəl qəza namazlarını qıla bilər, əgər onu nəzərdə tutursa. Təşəkkür edirəm, mükəmməl bir cavabdır. Suallar 10 minlərlə qısa-qısa tez-tez cavablandıraq, çünki sahili günlər qaldı. Peşman olmayaq sonra. Buyurun, xanım redaktor. Səsli mesaj. Anam, xoşamız xeyir. Allah qarşıdan gələn bayramınızdan mübarək eləsin. Oruclarınızı Allah qəbul eləsin. Allah darda olanda, çətində olanlara hamısına kömək olsun. Dadına yetsin. Amin inşallah. Mənim sizə bir sualım var, xahiş edirəm, cavablandırasınız. Mən ərəb dilim bilmirəm ki, Quranı Azərbaycanca oxuyuram. Gecən dəfələrdə yasın birində bir dindar xanıma məsləhət elədim ki, mən namazdan sonra Azərbaycan dilində Quranla çalışıram ki, dəstəmazlı, dəstəmazlı. Hər gün, hər namazdan sonra, yoxsa olmasa 3-4 vərək, 5-6 vərək oxuyum. O mənim könlümü qırdı, dedi ki, sən adi kitab oxuyursan, o Quran oxumaq deyil. Mən bilmək istəyirəm ki, mənim bu cəhdim ya səhvdir, düzdür, mən oxuya bilərəmmi elə? Çünki mən çox həvəslə oxuyurdum. Allah köməkiniz olsun, çox sağ olun. Təşəkkür edirəm, Allah razı olsun. Bizə bu sualı Ceyhun Əliyev, hörmətlə Ceyhun Əliyev cavablandıracaq. Ramazanda səbirli olaq, təmkinli olaq. Könlümüzü qırsalar belə Allahdan əf diləyək. Görsək, yox çarəsizik. Yenə Allaha həval edək. Ceyhun Əliyev. Dəyərli xanımızın ibadətinə Allah bərəkət versin. Bu məsələdə, Seyid, namazın ibadəti bitdikdən sonra, yəni namaz rükünləri və namaz yekunlaşdırdıqdan sonra insan Quran-ı kərimi Azərbaycan dilində də oxuya bilər, Azərbaycan dilində də dua edə bilər. Bunun heç bir məhdudiyyəti yoxdur. Əgər o ərəb dilini bilmirsə, Quran-ı kərimin Azərbaycan dilində oxunmasında, onun qəlbinə dini mənəvi dəyərlərimizin daha yaxşı
gəlməsində, daha yaxşı hopmasında bunun heç bir maneçiliyi yoxdur və burada bir iradda yoxdur. Əlbəttə ki, ərəb dilini bilmək, ərəbcə oxumaq bu gözəl bir məziyyətdir. Daha gözəldir, üstündür. Ancaq onu bilməyənləri bundan məhrum eləmək, yaxud da məhdudlaşdırmaq ki, oxuma bu düzgün deyil, mən xahiş edirəm ki, həmin xanımdan ki, davam eləsin, Quran-Kərimi oxusun və feyz alsın. Nə gözəl bir cavabdır. Cəhəm müəllim. Yəni, yeri gəlmişkən, yəni, əslində çox gözəl cavab verildi, amma buradan biz bir müraciət deyirək, mesaj da verək ki, belə yəni, münasibətləri ortaya qoymasınlar. Baxın, indi xanım zəng eləyib, o görürsünüz nə qədər üzgündür. Mən də sual verirəm. Biz də bilirik ki, Quran-ı Kərim ərəb dilində oxunmalıdır. Bu yəni, namazlar qılınmalıdır. Amma siz bir insana deyəndə ki, o insan hansı ki, ərəbcə oxuya bilmir, sən Azərbaycanca oxuduğun Quran deyil. Özü də deyir, pis oldu. Hansısa bir kitabdır. Biz nə qazanırıq? Nə edirik? Bu adamın bacardığı Azərbaycan... Belə dəvət olmaz. Əlbəttə ki, belə bu İslama da uyğun deyil. Ona görə belə çağırışlardan uzaq olmaq lazımdır. Azərbaycanca oxuya bilir, oxusun. Çünki bu adam ərəbcə oxuya bilmir. Əlbəttə ki. Təşəkkür edirəm. YouTube kanalımızda yazırlar. Space televiziyasının yeməyin qoxusu gəldikdə. Ceyhun Əliyev hörmətli. Mən məcburam belə müraciət edirəm. Mənim üçün hər biriniz dəyərlisiniz və hər biriniz hörmətlisiniz. Yeməyin qoxusu gəldikdə bu oruz pozulur mu? Buna bənzər yüzlərlə suallar var. Ona görə xanım bir dəqiqə dərhal söyləyir ki, bir daha bu cavabı verək. Bəli, bilirsiniz, orucun pozulması ilə bağlı bəzi alimlər toz məsələsində həssaslar. Tozun udulması, bədənə humasında orucun pozulması var. Amma hər hansısa bir qoxunu hiss etmək orucu pozmur. Sadəcə olaraq çalışmaq lazımdır ki, ümumiyyətlə, o yeməyi bişirənlər də diqqət eləsinlər və eyni zamanda o insan da o qoxunun kəskin hissini hiss elədiyi bir yerdən çalışsın ki, uzaq olsun ki, daha da o qoxu onun ən azından həm də Ramazan ayıdır, o qoxu onun istər-istəməz oruç tutduğu üçün əhvalına mənfi təsir göstərə bilər, səhhətinə mənfi təsir göstərə bilər. Nəfsinə də təsir göstərə bilər. Nəfsinə mənfi təsir göstərə bilər. Təşəkkür edirəm, mükəmməl bir cavabdır. Nə gözəl danışırsınız, Allah sizi qorusun. Fatimə Mustafayev adlı izləyicimiz Space televiziyasının YouTube kanalına yazır ki, bayram nə zamandır, özdə belə deyir, hərə bir söz deyir. Bəs inamın ışığında millət vəkili nə deyir? İlahiyyətçi alim Ceyhun Məmmədov. Çox təəssüflə qeyd etmək lazımdır ki, bir neçə gündür təzdən insanlarımız arasında çaşqınlıq yaranır. Bayram namazı İslamda bir gün qılınır. Və Azərbaycanın mərkəzi olan Qafqaz Müsəlmanları İdarəsi də elan edib ki, bayram namazı ayın 10-da qılınmalıdır. Əgər kimsə düşünürsə ki, deməklə ki, ayın 10-u da bayram namazıdır, 11-i də bayram namazıdır, dində bayram namazı 2 gün qılınmır. Bir gün qılınır, bu yenidən hansısa bir başqa dövlətin təqlididir, Azərbaycandakı dini duruma növbəti bir müdaxilədir və bunu qəti şəkildə etmək olmaz. Qafqaz Müsəlmanlı İdarəsinin fətvası var və biz o fətvəyə əməl edirik. Dövlət və xalq olaraq biz də bu cür bayram edəcəyik. Bayram ayın 10-udur, eləmi millət vəkili? Bəli, bəli, ayın 10-u bayramdır, bu rəsmən elan olunubdur. Dedi və rəsmi olaraq dövlət tərəfimizdən də artıq qəbul olunub. Hansı izləyicimizdir? Hüseyin Əlili adlı izləyicimiz yazır ki, mənim ağlımda Allaha qarşı ziddiyyətli fikirlər, pis ifadələr dolaşır. Mən məcbur oldum bunu canlı efirə daşıyaq. Nə adına yaraşır, nə soyadına. Cavab, nə edə bilərəm? Yəni, və xilas yolunu bizdən istəyir. Hörmətli Ceyhun müəllim, buyurun. Ümumiyyətlə, insanın mütəmadi olaraq şeytanın vəsvəsəsində məruz qalması... Bilirsən, bəlkə verməyək, dedim, məhz bunu vermək lazım. Yox, şeytanın vəsvəsəsində məruz qalması mümkündür. Biz onu xilas edək. Vəsvəsədir və əlbəttə ki, insanların təfəkküründə, düşüncəsində müxtəlif psixoloji vəziyyətlə bağlı bu kimi düşüncələr peyda ola bilər. Bundan ən gözəl xilas yolu tövbə istiğfar eləməkdir. Allahın varlığına, Allahın yönəlişinə sığınmaqdır. Quran-ı Kərimə yönəlməkdir, hədisləri oxumaqdır, İslamın mahiyyətini dərindən öyrənməkdir. Əgər bunları öyrənsə, məncə həmin vəsvəsələr onun qəlbindən çıxa bilər. Bu bir növ, mən düşünürəm ki, biraz psixoloji bir haldır. Əlbəttə, ən azı psixoloqa da müraciət edə bilər. Bəli, ilahiyyatçılarımıza müraciət edə bilər. İlahiyyatçılarla da söhbət edə bilər. Ən azı hörmətli Ceyhun Əliyevə müraciət edə bilərsiniz. Buyurun, növbə. Nə Əliyev? Qənimət Cəbiyev adlı izləyicimiz yazır ki, mənim həyat yoldaşım vəfat edib, onun üçün mən fitrə zəkatını çıxmalıyam mı? Buyurun. Dünyasını dəyişmiş. Biz bilirik, sadəcə deyirik bu insanlar. Bəli, əlbəttə ki, yəni sədəqə, fitrə zəkatı, sədəqəsi dünyasını dəyişmiş insanlar üçün verilmir, həyatda olan insanlar üçün verilir. Əgər
yoldaşına nəyisə ehsan etmək istəyirsə, bir sədəqə kimi verə bilər və ya ehsan süfrəsi təşkil edə bilər. Amma bu artıq fitrət sədəqəsi deyil, bir daha qeyd edirəm, o yaşayan insanlar üçündür. Amma digər insanları məhrum etmək üçün onun adına hansısa yaxşı işləri görə bilər. Minnətdarım, Kamu adlı izləyicimiz yazır ki, mən oruçlu ikən məni ağlatdılar, namaz qılıram. Namaz qılan və oruçdan mənim qəlbimə dəydi, qəlbimi sındırdı, məni ağlatdı. Həmin şəxsin namazı və orucu qəbuldurmu? Deyir, hətta dəfələrlə məni ağladıb. Bayaq elə müzakirə elədi, hürmətli Ceyhun Məndir. Bu sualları bizə aplandırmaq üçün, buna bənzər çünki yüzlərdə sualları. İnsanların könlünə toxunma, insanların qəlbinə toxunma, qətiyyən yol verilməzdir. Hətta qarşı tərəfdə namaz qılan və oruçdan. Mənim də talimdə olur, namaz qılan, oruçdan adamları tanımıram, bir anda dəyişilir, ayrı adamlara çevrilirlər. Təəssüf doğurur, amma mən o həmin bizə yazan tamaşaçıya xahiş eləyərdim ki, o qəlbində həmin adamı bağışlasın və onun Allah tərəfindən bağışlanması üçün dua eləsin. İslah olunması. Və dua eləyək ki, Allah o insanı da hidayət eləsin. Və Quran-ı Kerimdə dəyə var ki, namaz insanı pis əməllərdən çəkindirər. Və bu baxımdan dua eləyək ki, həmin o könlünə dəyən insan, o qıldığı namaz tutduğu oruc onu islah eləyər, hidayət eləyər və könüllərə toxunmaz. Amin. Allah razı olsun. Allah mühafizə eləsin. Səsli mesaj. Buyurun, xanım redaktor. Axşamınız xeyir, xanım. Hörmətli Seyid Cəmar, sualım var sizə. Çox xahiş edirəm, bunu cavablandırardınız. Keçən dəfə yazdım, yenə cavablanmadı sualıma cavab. Amma başqa mövzu idi. Mənim evdə 17 yaşında oğlum var. Mən orucda halda sadəcə məni əsəbləşdirir, qışqırır üstümə. Mənim orucum batildir. Hər çalışıram, cavab verməyim ona. Yenə də uşaqdır, başa düşürəm. Yenə də əsəbləşdirir məni, qışqırır. Çox xahişəm, buna cavab verin. Allah razı olsun. Kim ki ananın qəlbini qırar, Allahın qəzəbi belini qırar. Allah qəzəbindən qorunaq, mühafizə olunaq. Və deyir ki, izləyicimiz, vəfalı izləyicimiz, yəni dəfələrlə müraciət edir. Siz haqqınızı halal edin. 10 minlərlə səsli mesaj gəlir və bunun idarə olunmasında xanım redaktor Allah şahiddir. Bəzən 3 saat, bəzən 2 saat yatır. Ona görə siz də bunu nəzərə almağınızı xahiş edirəm. Millət vəkili Milahət Salim Ceyhun Məmmədov. Bu məsələ ilə bağlı Peyğəmbərimizin çox məşhur hədisləri var. O hədisdə xüsusi olaraq vurğuluyor ki, oruclu insan mübahisə etməkdən çəkinməlidir. Hətta kimsə onu əsəbləşdirməyə çalışırsa, onu özündən çıxartmağa çalışırsa, desin ki, mən oruc tutmuşam. Yəni, təkrarlasın ki, mən oruc tutmuşam. Və indi belə hallar olur, çalışsın maksimum dərəcədə mübahisə etməkdən, əsəbləşməkdən, qışqırmaqdan, bəddua etməkdən çəkinsin. İndi o məsuliyyət daşıyır gücü çatana görə. Mümkün qədər bəzən insanın da səbrinin bir həddi olur, bəzən elə bir həddə gəlir ki, dözə bilmir. Ona görə mən bir də onu deyirəm ki, xüsusi şiddətlə və Peyğəmbərimiz bunu bildiyi üçün bizə tövsiyə edibdir ki, mübahisə etməyin, çalışın, əsəbləşməyin, özünüzdən çıxmayın. Təşəkkür edirəm, mükəmməl bir cavab. Sevirəm belə ilahiyyətçiləri. Gəl ki, millət vəkili ola, Ceyhun Əliyev ola, nurlu, könlündə olan insanlar ola. Allah razı olsun. Çox gözəl olur belə. Allah sizi dəyişdirməsin. Buyurun, xanım redaktor. Yəni, belə qalın, belə deyirəm. Buyurun. Hər vaxtınız xeyir olsun, Seyidim. Hər birinizi salamlarım. Seyidim, belə bir sualım var. Mən evladımın adına qurban demişəm, yəni ki, alıb onu kəsərəm, yəni uşaq ürək əməliyyatı olasaydı, yəni dedim, sağ-salamat çıxsın, qurbanı alıb kəsərik, yəni mən ona dinimə də vurmaram demişdim. İndi alıb kəsəsiyik biz onu, sadəcə olaraq evdə valideynlərim deyir ki, necə sən onu evin cəmatının nəfsini yandırasın, sən onu evdə saxlamayasın. Bu dərəcədə düzdür. Yəni, mən öz inancıma güvənir, yəni istəyirəm ki, kəsdiyim qurbanlığını inşallah hamısını paylayam da, yəni çünki söz vermişəm. Ancaq evdə valideynlərim deməyinə görə qalmışam. Yəni, bir sualımı cavablandırardınız, görək bu nə dərəcədə düzgündür. Mən hansı adım? Allah əhdə vəfa edənləri sevər. Çünki Allah özü də vəfalıdır. Allah qurbanınızı qəbul etsin. Allah bütünlüklə edilən qurbanları xeyirlisilə qəbul etsin.
mənim digər nurlu qardaşım, Ceyhun müəllim Əliyev. Allah qəbul eləsin deyilən qurbanı. Nəzir qurbanı ilə bağlı məsələdə niyyət önəmlidir və nəzir qurbanı deyilərkən, mən bu qurbanın ətindən yeməyəcəm deyə niyyət edibsə, bəli, artıq yeməsi məsləhət deyil və paylaması məsləhətdir. Ümumiyyətlə, qurban kəsilərkən bunun nə qədər çox insana paylamaq, nə qədər çox insanın bundan bəhrələnməsi çoxalarsa, insan sayı çox olarsa, onun savabı da çox olar və niyyət etdiyi üçün mən yeməyini tövsiyə eləmək. Evdəki söyləyənlərə nə söylüyorsunuz? Evdəkilər söyləyənlərə də demək olar ki, bu mənim niyyətimdir. İnşallah növbəti qurban kəsəndə başqa bir niyyət eləyib kəsərəm və onu birlikdə yiyərik. Allah razı olsun, Kəmər Əzaz. Və evdəkilərə də yəqin mənim ərkim var. Əgər inanmışında bizi sevib izləyirlərsə, evdəkilər də özləri getsinlər, ət alsınlar, gətirsinlər evə. Evet. Allah özlərini bol etsin. İndi isə sponsor vaxtıdır. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəzolunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyətli dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Verilişimizin baş sponsoru, halallığına inandığım, etibar etdiyim, bunu hər dəfə demək özümə borc bilirəm. Özümün də halal olduğuna görə ailəcə istifadə etdiyim, yüzlərlə dostlarımın hər birinin ailəcə istifadə etdiyi, xüsusi olaraq səhər yeməyində xüsusi bir zövq olan insanların istifadə etməsinə uyğun bildiyim cənnət ət məhsullarına təşəkkür edirəm. Anar qardaşım başda olmaqla hər birinin halal ruhsunu xeyrisi ilə çox atsın və bu məkanın bəzədilməsində, bu bir ay boyunca bu məkanın gözəl bir şəraitdə bəzədilməsində yer alan Artemis xalçalarına təşəkkür edirəm. Onsuz da Artemis xalçaları ilə bağlı bizdə yüzlərlə zənglər gəlir. Həmin nömrəni mən, xanım redaktor söyləyin, 050-705-1001. Rahat şəkildə müraciət edə bilərsiniz. Allah təala sponsorlarımızın halal ruhsini xeyirlisi ilə çoxalsın. Rəbbimiz xalqımızı sağlam canla, bol ruzi ilə müjdələsin. Əziz qardaşlarım, suallar çoxdur, dərhal birini qəbul edək. Buyurun. Fuad Nəbiyev. Allah razı olsun, Space TV-sinin YouTube kanalına Fuad Nəbiyev adlı izləyicimiz yazır ki, çox unikal bir sualdır. Mən atama namazı necə sevdirə bilərəm? Necə sevdirə bilərəm, millət vəkilim? Bu çox aktual bir sualdır. Həm də biraz asan olduğu qədər mürəkkəb sualdır. Hə, çox mürəkkəb bir sualdır. Əlbəttə, hər bir övlad, hər bir valideyn istəyir ki, övladı və ya onun valideyni namaz qılsın. Bu bir hidayət məsələsidir. Əgər Allah Taala hidayət veribsə, yol göstəribsə, bu mütləq olacaq. Gözəl bir şəkildə təbliğ etdirməyə və davam etsin. İzah etməyə çalışsın. Çünki burada bəzən məcburiyyətə cəhdlər olur, bəzən görürsünüz fikir ayrılığı olur, olmaz. Yəni o insana sadəcə valideynimizdir, bizim onun qarşısında vəzifələrimiz var. Sadəcə gözəl bir üslubla, gözəl bir yolla onu bu işə dəvət etməyə davam edək. Təşəkkür edirəm. Fatimə Mikayılov adlı izləyicimiz niyə dərhal kesid edirəm? Fatimə Mikayılov adlı, çünki çoxdur. Fatimə Mikayılov adlı izləyicimiz yazır ki, bizə də çox dua edir xanım redaktor, deyir, var olsun, qarşısında baş əyirəm. Deyir ki, bizim uşaqlıqdan eşitmişik ki, evin fitrə zəkatını evin axsaqqalı, böyüyü çıxar. Əgər böyüyü çıxmırsa biz nə edək? Ailə və biz övladlar bu fitrəni çıxa bilərikmi? Fitrə zəkatı İslam alimlərinə görə ailə başçısı tərəfindən çıxarılmalıdır. Bir də qızımız da, bazımız da onu yazır. Ailə başçısı əgər onu çıxarmırsa, yaxud da inanc olaraq, yəni buna riayət etmirsə, ondan sonraki ikinci ailə başçısı səviyyəsində olacaq. Yəni onun yerində keçəcək insan, o səlahiyyəti övlad da çıxara bilər. Əgər o çıxarmırsa, əlbəttə ki, ondan sonraki insan, yəni böyüklüyə görə, evdəki rəhbərliyə görə çıxara bilər. Rahatlıqla. Kim nə deyir? Şakirə Tahirova yazır ki, fitrə nə zaman çıxmalıdır? Hörmətli millət vəkilim. Yəni, İslam alimlərinin mütləq əksəriyyətinin yanaşması ondan ibarətdir ki, bayram namazına qədər, yəni bayram namazı vaxtına qədər fitrə zəkatı mütləq çıxarılmalıdır. Ona görə ki, bu fitrə sədəqəsinin, zəkatının əsas məqsədi odur ki, digər insanlar da
bazarlıqlarını edib, bayram günü bayramı normal keçirsinlər və hətta mən tövsiyə edərdim ki, artıq bu günlərdən etibarən etsinlər. Çünki yani, bəzən insanın başı qarışır. Bu gündən olarmı? Əlbəttə ki, yəni əslində alimlərin yanaşması belədir ki, Ramazan ayı boyunca etmək olar, daha məqsədə uyğun, yəni son günlərdir və bayram namazından əvvəldir. Amma ay ərzində etmək olar. Minnətdaram, niyə tələsi gedirəm, ədəbsizlik kimi qiymətləndirir. Asil Babayev adlı izləyicimiz yazır ki, 40 gün çiləsi deyilən İslamda varmı? Yəni uşağın o 40 günlük məsələsini yəqin söyləyir. Ceyhun Əliyev, hörmətli qardaşım. Bilirsiniz, 40 gün məsələsi İslamda belə bir anlaşma. Xalq arasında bir örf olan məsələdir. Bilirsiniz, bir ənənə halını alır. İslamda uşaqla bağlı sadəcə əqiqə qurbanı məsələsi var ki, bu doğulandan sonra 7 gün ərzində adətən kəsilir və əqiqə qurbanı paylanılır və bunun Həzrəti Peyğəmbərin nümunəsi var, Əhl-i Beyt mənsublarının nümunəsi var. Bu 40 gün məsələsi sonradan olan. Amma mən düşünürəm ki, bu ənənəni qorumaq lazımdır. İslam'a aid olmasa niyə qorumalıyıq? Çünki təsəvvür edin, uşaq yeni doğulub, dayısı gəlir, əmsi gəlir, xalası gəlir, dostları gəlir. Hər ədə bir virus ola bilər, bir xəstəlik ola bilər. O prizmadan yanaşıram ki, ən azı 40 gün bu uşaq yazıq qoyun özünə gəlsin. Təşəkkür edirəm. İsmail adı izləyicimiz nə yazır? Atam, İsmail adı izləyicimiz yazır ki, atam yaza da bilmir, oxuya da bilmir. Mən ona amma namaz qılmaq istəyir. Mən onu nə edə bilərəm, onu necə öyrədə bilərəm? Necə öyrədəcək millət vəkilim? Siz ilahiyyatçı alimsiniz. Allah razı olsun. Amin. Özü təkrarlayaraq, yəni bunun şəriət yollarından biri odur ki, özü oxuyur, valideyninə də təkrarladır, o da oxuyur və o formada onu öyrədir və ya yazılı dinlədərək o formada da edə bilər. Çünki burada başqa yol yoxdur. Yəni, özü sözləri təkrarlasın, valideynlə də təkrarlasın. Ən asanı siz dediyiniz yoldur zaten. Təşəkkür edirəm. Çünki İslamda da bu belə olub. Quran-ı Kərim bu formada təbliğ olunub və öyrədilib. Minnətdarım. Biz bütün detallara qədər sualları çalışırıq, ümumiləşdirək, canlı efirə daşıyaq. Nigar Cəfərova yazır ki, mənim nənəm oruçdur, gözləri zəif görür, Quran oxuya bilmir. Bu günah mı sayılır? Gör, nə qədər sevdalı, aşıqlərdir bu xalq. Allah qəbul eləsin nənəsinin orucunu, heç bir günah sayılmır, əksinə savab qazanır. Yəni, onun gözlərinin görməməsi onun oruç tutmağına mani deyilsə, yəni bir əziyyətə çevrilməyibsə, onun üçün orucuna davam edir. Minnətdaram, Nizad Qəhrəmanov adlı izləyicimiz yazır ki, oruçlu olan şəxsin ağzından söz çıxarsa, bu orucu pozurmu? Bu xalq çox sevdalıdır, bu xalq aşıqdır. Ona görə bu xalqı qalib sərkərdəmiz başda olmaqla Allah zəfərə götürdü. Cavablandırın. Valla, əslində mən düşündürəm ki, bəli, pozur. Biraz şəri baxımdan, biraz şəriətin yanaşması. Görüşlərdə fərqli münasibətlər var, deyirəm, onu demək. Yox, indi biz əsas yeməyin üstündə durmuşuq, amma mən... Bizim xalq yeməyi sevir, nə edək ki? Amma mən onu da deyim də, yəni oruçda insan necə söz söyə bilər? Yəni biz indi təzə-təzə ola bilər, amma biz çox xahiş edirik, insanlarımıza müraciət edirik ki, yəni belə məsələ, ümumiyyətlə söz söyməyə Peyğəmbərin hədislərində keçir ki, müsəlmana yaraşmayan bir cəhətdir. Biz yavaş-yavaş o məsələlərdən uzaqlaşmalıyıq və orucun mənəvi tərəflərinin üzərində daha çox durmalıyıq. Çalışsın, o əməllərdən qaçsın. Cənab, yaraşmır oruca. Allah hər birimiz o cür pisliklərdən qorusun. Ceyhun Əliyev, sualın biri də odur. İzləyicimiz kimdir? Rəşad adlı izləyicimiz yazır ki, mən telefonu qarşıma qoyub namaz qıla bilərəm mi? Telefondakı xanım dedikcə, bu da var, mən deyim. Telefondakı xanım... Yəqin hansısa xanımın səsi də kimsə göndərib dostu, ben belə anlayıram. Mən də bir yaradığımı bura dərhal daxil edib. Hansısa proqramlar vasitəsilə namazın öyrədilməsi var. İlkin mərhələdə bunu tətbiq eləmək, müasir alimlərin fətvası var ki, bunu tətbiq eləmək olar namazı öyrənmək üçün. Biraz xanım məsələsi. Amma xanım məsələsi dediniz deyə mən tərəddüd elədik. Yəni orada məhrəmiyyət məsələsi var. İndi o xanım bir var proqramda olan bir ümumi bir səsdir. Bu başqa yoxsa ümumi səs deyilsə. Tövsiyə olunur ki, çünki çox istəyirəm. Çünki xanımın səsi biraz həssas səsdir. İnsana mənfi də təsir göstərə bilər. Fikrini də yayındıra bilər. Ona görə hətta o mənada tövsiyə olunan odur ki, kişi olsun, onun fikri yayınmasın. Allah razı olsun. Mükəmməl bir cavabdır. İzləyicilərimizdən biri söylüyür ki, mən bu gün evdə oruca aslı verirəm. Yəqin ilahi ziyafəti deyir, iftar süfrəsini. Quran oxunması mütləq lazımdırmı? Ceyhun Əliyev. Tövsiyə olunan bir məsələdir Quran-ı Kərim oxunması. Amma sırf orucla bağlı, yəni iftarın açılmasında mütləq və mütləq Quran oxunma şərti yoxdur. Amma əlbəttə ki, iftar süfrəsi ətrafında toplanıblarsa, bir Quran-ı Kərimdən bir neçə ayə oxuyayım, onun gözəlliyinə varmaq əlbəttə ki, çox tövsiyə olunan bir anlayışdır.
Aliye, Aliye adlı izleyicimiz yazır ki, mənim övladım imtihana gedəcək və sizə çox bağlıdır. İnad edir ki, seyidimiz dua etsin. Bu Aliye bacımızın övladının timsalında Allah Taala bütün övladlarımıza, tələbələrimizə, abituriyetlərimizə iman dolu, təqva dolu, sağlam ömürlə zeyn açıqlığı versin. Səsli mesajlar, xanım bir dəqiqə, axırda sizdən şikayət edəcəklər. Dərhal səsli mesaj. Esselamu aleykum, Seyid oğlum. Qonaqları da salamlayıram. Allah vətənimizi və xalqımızı bütün pis niyyətli insanlardan qorusun. Amin. Allah vətənimizə əminamanlıq, xoşgüzarı nəsib eləsin. Amin. Seyidim, sizə bir sualım var. Mən hər gün fərz namazlarından sonra qəza namazlarımı da qılıram. İndi mən dəstəmaz alandan sonra zöhr namazını qıldım və əsr namazına kimi başıma xana qoydum. Sonra isə qəza namazlarını qıldım. Qəbul olunur mu? Çox sağ olun, təşəkkür edirəm. Azərbaycan xalqının xüsusi olaraq xanımlarının, analarının, qızlarının ağızları dualıdır. Allah qəbul eləsin. Valla. Ancaq sadəcə Allah sizləri qorusun. Allah sizləri xeyirli, uzun ömürlə yaşatsın. Növbə kimindir? Mən biraz karıxdım. Millət vəkilim, buyurun. Demək, ümumiyyətlə, qəza namazları ilə bağlı belə bir tövsiyə var ki, kimsə hansı qəza namazlarını buraxıbsa, tərk edibsə, hər gün zöhr namazının fərzini qılanda bir dənə də qəzanı qıla bilər. Əsri qıranda bir dənə də qəza bilər. Elə bir hər gün olur da ondan. Bəli, hər gün bir günün qəzasını qılmış olur. Yəni o biraz da sistemli bir. Həm də yüklənmir. Bəli, bəli. Yüklənmir və amma orada bir məsələ var. Bu... Əgər xanım dəstəmazını pozmayıbsa, yəni dəstəmazı pozan əməl etməyibsə, başına xına qoymaq onun dəstəmazını pozmur. Əgər başına xına qoyubsa, növbəti namazlarını da qıla bilər. Ta ki, dəstəmazı poza biləcək əməllərə yol verməyənə kimi. Ona görə onunla narahat olmasın, xınasını qoya bilər və digər namazları da qıla bilər. Allah razı olsun, bax, Ceyhun müəllim başda olmaqla, digər Ceyhun qardaşımız, Azərbaycan İdarəetməsinin müəllimləri, düşünürəm ki, yad təsirlərdə biz niyə bu dəyərləri mənimsəməliyik? Bəzən sətir altı da öncə söylədim, mesajlar da var. Öz vətənimizdə, vətəninə, dövlətinə, bayrağına bağlı olan, könül verən, milli heysiyyət taşıcısı olan bu aydınlardan niyə bəhrələnməyək? İnamın ışığında biz bunu sübut edə bildik dövlətin dəstəyi ilə. Bu mümkünmüş, birilərə əngəl olurmuş. Buyurun, xanım redaktor. Tunar adlı izləyicimiz Beyləqandan yazır. Mən küsülü olmadığım halda qoxum məndən küsüb. Bu günah kimin üzərindədir? Və deyir, mən orucam, bunun mənə... günahı var mı? Həzrəti Peyğəmbərin hədislərində 3 gündən artıq küslü qalmaq bilirsiniz ki, tövsiyə olunur. Və tövsiyə olunur ki, küslük qəbul olunan bir şey deyil və qohumun ondan küslüyünü deyir. Ola bilər ki, hansısa bir incili olub. Mən hörmətli Tunar bəyə rica eləyərdim, bəlkə də tövsiyə eləyərdim ki, ebi yox, o küssə də siz oruç tutan bir müsəlman olaraq, bir insan olaraq əlinizi uzadın və barışmaq üçün bir addım atın. Çünki bizim Peyğəmbərimizin tövsiyəsidir ki, küslüyü uzatmasınlar. Onda mən incidiyim dostum var, ona zəng edərəm. Təşəkkür edirəm. Zahir adlı izləyicimiz nə yazır? Oruçlu halda insulin vurmaq olarmı? Şəkər xəstəsidir, Allah şəfa versin. Yəni, şəkər xəstələri adətən oruçlu çox çətin keçirirlər. Əgər o çətin keçirirsə, o formada onu davam etmək mümkün deyil. Çünki o, avtomatik olaraq təsir göstərən bir məsələdir. Yəni, şəkər xəstələri ac ola bilmirlər. Əgər bunu edə bilirsə, demək, imsaqdan əvvəl ya demək, iftardan sonra, bəli, burada bir qəbahət yoxdur. Ancaq həkim ilə məsləhətləşsin. Bəli, ancaq gün ərzində o artıq bir az başqa məsələdir. Çünki o adətən əvəz eləyir də. Ümumiyyətlə bu... Zərurətdir. Bu gün biz görürük ki, şəkər xəstələri, çünki onlarda belə bir həssaslıq var. Çox israr edirlər. Yox, o belədir də, o şəkər xəstəsi vaxtında qidalanmalıdır. Onların orqanizmi çox həssaslıdır. O qidalanmayanda əks fəsadlar verir. Ona görə ciddi səbəbi varsa saxlasın, yəni o tutmasın. Təşəkkür edirəm. Və ya dediyimiz kimi, əvvəl sonra qəbul etsin. Ancaq mütləq həkim ilə məsləhətləşsin. Ceyhun müəllim, nəsə var da əlavəniz? Bu insulinlə bağlı məsələdə bəzi İslam alimləri, fiqh məktəblərində belə bir şey var ki, bu qidalandırıcı xarakterli olmadığı üçün bəzi alimlər deyir ki, insulin istifadə edə bilər. Əlbəttə ki, amma orada bir önəmli şərt, Ceyhun müəllim dediyi şərtdir ki, qəti formada, yəni o, onun sağlamlığına təhdid yaratmamalıdır. Adam var artıq alışıb şəkər xəstəliyinə. Sadəcə bunu mütəmadi və müəyyən vaxtlar var ki, o vaxtları pozanda şəkərin oynayır yerindən. Yəni, qidalandırıcı xarakterli olmadığı üçün əgər
dözə bilirsə, tab gətirə bilirsə, insulin Allah şəfa versin, Allah xalqımıza dərd verir, dərman axtartmasın. Və çoxlu yüzlərlə izləyicilərimiz var. Bu sualı mən cavablandıracağam. Haqqınızı alar edin, mənimsəyirəm sizlərdən. İsrarlı olaraq deyirlər, sahura qalxa bilməmişiksə, bu günahdırmı? Günah deyil, Peyğəmbərimiz buyurur ki, sahurda bərəkət var, əmnamanlıq var. Sizin də niyyətiniz öncədən bəllidir, ona görə üzülməyin, orucunuzu davam edin və Bakı vaxtı ilə də oruc olanlar bizimlə iftarını aça bilərlər. Buyurun, xanım redaktor. Buyurun. Tələbələrin içərisində sualı olanlar var, söyləyirlər. Buyursun. Mikrofon var mı sizdə? Buyurun, qızım. Salam, mən Azərbaycan İlahiyyət İnstitutunun birinci kurs tələbəsi Məcidova Nərmin. Sualım bundan ibarətdir ki, alın yazısı var mı? Təşəkkür edirəm. Nə gözəl nurlu qızımız var. Allah tamamlasın. Minnətdaram. Azərbaycan İlahiyyət İnstitutunun tələbələri belə aktiv olduqda sevinirəm. Bax, bu yardımlaşma da qarışıqlı olmalıdır. Buyurun. Demək, burada məsələ belədir, çox aktual bir məsələdir. Alın yazısı dedikdə, Allah Taala bizi yaradarkən elə məsələlər var ki, onun ixtiyarı bizə verilib, elə məsələlər var ki, onun ixtiyarı bizdə deyil. Bəli. Yəni, bizim dünyaya hansı formada gəlməyimiz, dünyadan köçməyimiz və ya hansısa bir sağalma xəstəliyə məruz qalmamız, yəni bizim iradəmizdən öncədən təyin asılı olmayan məsələlər var ki, bunlar artıq ilahi qədərdir. Amma bəzi məsələlər var ki, o artıq bizdən asılıdır. Bizdə bəzən belə biraz da insanlar səhv əməllər edir, ya içki içir, ya narkotiklə məşğul edir. Mən də Allah Taala belə yaradıb. Allah Taala heç kimi elə yaratmayıb. Mənim gücüm çatan məsələlərə görə mən məsuliyyət daşıyıram. Yəni, Allah Taala məni heç bir əmələ məcbur etmir. Sadəcə, Allah Taala eyni zamanda bizi yaratdığına görə hər bir məsələni bilir və məlumatlıdır. Biz bizə verilən əməllər çərçivəsində məsuliyyət daşıyırıq. Yəni, mən oruç tuta da bilərəm, tutmaya da bilərəm, namaz da qıla bilərəm, qılmaya da bilərəm. Seçim haqqı qulundur. Ona görə də bunu əgər etməyən insanlar, hansı ki öz əllərindədir, bunu qədərlə, qismətlə əlaqələndirməsinlər və bilsinlər ki, bu günahdır. Allah Taala bütün xalqımızı günahlardan qorusun. Xanım redaktor, tələbələrdən sual alaq mı? Hə, bir səsli mesaj götürək. Buyurun. Allah, axşamınız xeyir. İddoluz oruz namaz qəbul olsun, dualarınız hamımızın qəbul olsun. Amin, inşallah. Qorusun, xalqımızı qorusun. Amin. Əskərlərimizi qorusun, şəhidlərimizə rəhmət etsin, qazilərimizə can sağlığı versin. Amin, inşallah. Sizə də Allah ömür versin, Allah sizə razı olsun ki, bizə bu qədər bilmədiklərinizi öyrədirsiniz. Mən sizdən bir söz soruşmaq istəyirəm ki, mən namaz qılıram, oruç tuturam, mənim qızıma, yəni ki, ailəsi dağılıb, onu bilə-bilə dağıtdılar da, yəni, yaxşı adam olmadı, dağıtdı ailəsini. Namazımı qılıram, qutarıram, namazı qılandan sonra deyirəm ki, balama mərdəmazarlıq edənin Allah sənə vermişəm, cəzasını sən özün ver. Hər namazdan sonra onu deyirəm, canamazı yığışdıranda, o mənim namazımı batil edir, eləmir, yoxsa onu demək düzgündür, bilmək istəyirəm mən. Təşəkkür edirəm, hörmətli Ceyhun Əliyev. Təşəkkür edirəm. İlk öncə Allah. Buna bənzər bu sualı niyə bu iftar saatlarında az qalır? Canlı efirimizə daşıdıq. Xanım redaktor, mənə deyir, siz televiziya işçisisiniz həm də. Mən işarə verirəm, olar olmaz, onu da söyləyim. Buna bənzər deyir, onlarla sual var. Bu Ramazanda bizə inanırlar və bəlkə deyirlər, yanlış etmişik, bəlkə günah etmişik. Doğrudur mu? Buyurun. İlk öncə Allah hər kəsin ibadətini, namazını qəbul eləsin. Xanım da qeyd edir ki, indi şübhəsiz ki, əlbət Allah qızına da xeyir, bərəkət nəsib eləsin. İnşallah, bəlkə də hər bir işin Allahın təqdiri deyil, nəyin xeyir, nəyin zərər olduğunu o bilir. Amma ümumiyyətlə, bu bədduadır. Yəni, namazın tərkib hissəsi olmadığı üçün onun namazının qəbul olunub, olmamağına bir təsiri yoxdur. Onun namazı qəbul olunur. Amma bir bəddua eləmək, ümumiyyətlə, mən tövsiyə eləməzdim. Ümumiyyətlə, heç kimə bəddua eləmək. Bəddua insanın özünün də qəlbini qaraldan bir amildir. Özünü də getdikcə bir depresiv vəziyyətə salan, ən azı ruhunu zədəliyəcək. Ruhunu zədəliyən, əhvalını körlayan bir amildir. Və bu əks də ola bilər. Ondansa qızı üçün dua eləsin ki, onun qızına Allah daha gözəl bir yol açsın. Nə gözəl, nə gözəl nurlu ilahiyyət sibab belə söyləyir. Adamın könül dünyasına daxil olur. Buyurun, millət. Çox qısa bir formada. Buyurun. Ümumiyyətlə, çalışaq həmişə qarşıda kimsə bizə haqsızlığı edəndə
ona bəddua yox. Allahdan arzulayaq ki, Allah onu islah etsin. Allah ona hidayət versin. Allah ona iman versin. Mən yəni biz bu duanı edək. Mən də belə edirəm izləyicilərimiz. Ən doğrusu da budur. Bəzən izləyicilərimiz söyləyirlər ki, Seyid Cəmal necədir? Allah şahiddir. Mən dua edirəm. Sevdiyim adamlar belə məni incidəndə ondan gözləmədiyim halda deyirəm, ya Rəbbim, yəqin ki, gərgindir. Yəqin ki, bir yanlışını anlayacaq. Bir neçə dəqiqə, saat sonra yəqin ki, Seyidim, mən yanlışlığa yol verdim deyəcək. Demirsə də deyirəm, Allahım, yenə də əff et kinən. Necə ki, Peyğəmbər əleyhissalam Taifdə onu daşlayanda dedi ki, ya Rəbbim, onları əff elə, onlar bilmir. Əziz qardaşım, Ceyhun qardaşım, Allah şahid olsun, Quranın ardında deyirəm, mən soyundan gəldiyim şəcərəsi bəlli bir seyyid olaraq Taifi xatırlayıram. İşinin düşməsini, qanın axmasını xatırlayıram. Mən deyirəm, hələ məni öldürmürlərsə buna şükür etməliyəm. Allah razı olsun, biriləri üçün deyirəm bunu. Buyurun, növbəti sual tələbələrdən mi? Xanım redaktor, səsli mesaj, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Allah qıldığınız namazları, tutduğunuz oruçları qəbul eləsin. Mənim anam qurban deyil, amma başqa ziyarətdə. Onu o qurbanı başqa ziyarətdə, yəni dediyi ziyarətdə yox, başqa ziyarətdə kəsə bilərmi? Təşəkkür edirəm. Sağ olun, Allah əmanət olun. Var olasın, Seyhun müəllim. Yeri gəlmişkən bu suallar da çox olur. Biz buradan bəli, vətəndaşlarımıza müraciət edərək bir rica edirik ki, belə qurbanları deyəndə yəni konkret bir yerlə bunu məhdudlaşdırmayın. Çünki sonra siz onu edə bilmirsiniz və sonra da narahat olursunuz. Üzülürlər. Bəli, üzülürlər. Burada əsas önəmli məsələ odur ki, siz o qurbanı kəsəsiniz. Yəni qurban burada vacib olan hissə... Məkan əsas deyil. Sizin, bəli, tövsiyə olunan... Düz mü anladın? Bəli, bəli. Yəni, tövsiyə olunan da, amma siz onu edə bilmirsiniz. Çünki söhbət nədən gedir? Hansısa uzqar bir yerdə, kənddə, rayonda siz bunu ola bilsin ki, imkanınız olmasın. Ona görə bunu yerinə məhdudlaşdırmayın. Sadəcə qurban kəsəcəm. İmkan olar, həmin ziyarətgahda kəsin. Olmaz, evinizdə kəsin. Ona görə o mənada orada əsas olan qurbanın kəsilməsidir. Niyyətin hasil olmasıdır. Bəli, niyyətin hasil olmasıdır. Yer burada əsas rol oynamış. Minnətdarım, layiqli bir cavabdır. Emil adlı izləyicimiz Space TV-sinin YouTube kanalına yazır ki, bizim evdə iki tələbə var, ikisi də ödənişli təhsil alır. Biz, yəni fitrə qəbul edə bilərikmi? Belə mi söylüyor? Buyurun. Fitrə zəkatı ilə bağlı məsələdə tələbələrin ödənişli təhsil alıb almaması əsas strateji rol oynamır. Ailənin ümumi gəliri, ümumi dolanışıq səviyyəsi, büdcəsi nəzərdə tutulur. Əgər ailədə çox yüksək bir maaş alan bir insan varsa, amma ödənişli tələbə oxudursa, o fitrə zəkatı verə bilər. Yəqin imkanı yoxdur. Amma imkan məhdudursa, əlbəttə ki. Çox üzr istəyirəm. Emil Abbasov adlı izləyicimiz deyir ki, mən yanlış dedim. Bizim ailədə iki tələbə oxuyur ödənişli. Biz fitrə zəkatı verməliyikmi? Yəni, o söylüyür ki, biz verməliyik mi? Yəni, bu iki tələbənin oxuması onlar üçün fitrə zəkatı verməyə məhdudiyyət deyil. Ümumi ailənin gəliri və ümumi ailənin yoxsul və büdcəsinə bağlı. Yəni, yeri gəlmişkən, yəni bu sualları dəfələrin olub, burada belədir. Fitrə zəkatının məbləği böyük bir məbləq deyil. Yəni, bu bir nəfər üçün minimum məbləq 3 manatdan götürülür. Savabdır, tövsiyə olunur ki, verilsin. Əgər kiminsə vermək imkanı yoxdursa... Günah deyildir. Günah deyil, çünki o elə bir böyük məbləq deyil. Mən hesab edirəm, 3-5 nəfərdən ibarət insan bunu verə bilər. Rahatlıqla verə bilər. Və bu arada zəngin insanlarımız, Allah malınızın, mülkünüzün bərəkətini artırsın. Bu 100 manatın sizə zərrə qədər aidiyyatı yoxdur. Siz də 300 manatdan da verə bilərsiniz. Şübhəsiz. Buyurun, xanım redaktor. Sponsor vaxtıdır. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də təşəkkür edirəm, xanım redaktor. Sizin rəhbərliyinizdən fəaliyyət göstərən, böyük fədakarlıq göstərən rejissorumuz Cabir qardaşımıza,
Rauf qardaşımıza, Yadigar qardaşımıza, Calal qardaşımıza, Rafiq qardaşımıza, adlarını çəkmədiyim digər bütün komanda üzvlərimizin hər birinə canı könüldən təşəkkür edirəm. Halallığına inandığım və etibar etdiyim Cənnət Ət məhsullarının dəyərli rəhbərliyinə, Anar qardaşım başda olmaqla hər birinə təşəkkür edirəm. Onsuz da Cənnətin bütün məhsulları halaldır. Hər bir kəsə də bu halal məhsullardan rahatlıqla istifadə etməyə dəvət edirəm. Ayrıca olaraq dini butiklər, dini hədiyələr butik onlara təşəkkür edirəm. Çünki bu mübarək günlərdə xüsus olaraq ehtimallar qədir gecələrində bizim məkanımızı bəzədilər. Hazırda Ramazan bayramı ilə əlaqədar dini hədiyələr butik səhifəsində endirim kampaniyasına start verilib. Üzərinə ad yazdıra biləcəyiniz xalçalar, Ramazana özəl aksesuarlar, dini hədiyəlik dəstlərlə bu bayramda sevdiklərinizi sevindirin. Bakı şəhəri və rayonlara çatdırılma mümkündür. Təşəkkür edirik. Allah razı olsun. Nigar Cəfərov, Cəfərova yəqin ki, YouTube kanalımıza yazır ki, babam qazidir. Başında problem olduğuna görə oruç tuta bilmir. Günahdır mı? Ceyhun Əliyev hörmətli. Biz bayaq da dəfələrlə qeyd eləmişik. Amma biz izləyicilərimizi qırmırıq. Əlbəttə, həm əqli cəhətdən əgər problem varsa o mükəlləfiyyət daşımır. Eyni zamanda səhhətində problem yaradacaq başında əgər bir qəlpə varsa, bir xəstəlik varsa, onun da üzərindən oruç tutmaq mükəlləfiyyəti götürülür. Yəni xəstəlik oruç tutmaq üçün üzürlü sayılır. Digər izləyicimiz yazır ki, bayramdan sonra qəza namazlarını qəzaları tutduqda orucları hansı dualar oxumaq lazımdır? Ceyhun müəllim? Ramazan ayında hansı duaları oxuyubsa onu oxuya bilər. Yəni konkret vacib dualar yoxdur. Yəni o Ramazanda etdiyi duaları davam etsin. Hansı duanı etsin, Allaha müraciət etsin, duaların, orucun, namazın qəbul olunması üçün. Özür istəyirəm. Qənibət Cəbiyev adlı izləyicimiz yazır ki, mən namaz qılmıram. Ancaq gecələri dua edirəm. Yağış, yağış kimi xanım redaktor suallara yağdırırsan, məni aradan nəzər al. Cavablandırsın mı? Hörmətli Ceyhun Əliyev, buyurun. Namaz qılmır, dua edir. Əlbəttə ki, Allah ona ibadət eləmək. Gecələr deyir, dualar edir. Namaz qılmağa vəsilə eləsin, amma namaz müstəqil bir ibadətdir. Allaha dua eləmək də müstəqil bir addımdır. İnsan daim Allaha dua eləyə bilər. İstər namaz qılsın, qılmasın, oruç tutsun, tutmasın. Yol gedir, avtomobildə bilə edə bilər. Allah bizim əlimizi duadan çəkməsin. Amin, amin. Nə gözəl duadır. Və siz bu sualları cavablandırınca, bu arada mən də dua edirəm. Xəbəriniz olsun. Səsli mesaj, buyurun. Axşamınız xeyir, Seyidim. Sizi və sizin qonaqları Ramazan bayramında salamlayıram. Bayramınızda mübarək olsun. Mən bir dəfə bir alimlə sual vermişdim ki, salavat, ölü üçün salavat göndərməyin nə qədər savabı var? Və mən Quran oxuya bilmirəm, mən öz atama, anama xətim elətdirirəm, onu özüm eləyə bilmirəm. O alim mənə cavab verdi ki, sən salavat çörmə bilirsən, dedim bəli. Dedi, Ramazanlı qayıb başlayandan qısaran günə kimi, hər gün sən valideynlərin və ölülərin ruhuna salavat göndər, o salavatın deyir, savabı sənin elədiyin, elətdirdiyin xətimdən deyir, çox üstündür. Xahiş edirəm, buna bir qonaqlarınız bir aydınlıq gətirir. Təşəkkür edirəm. Əvvəlcədən sizə təşəkkür edirəm. Sizin verilişiniz də uzun ömürlü olsun. Çox belə həddindən artıq gözəl təlimatlandırırsınız. İnsanların bilmədiyin hamısını xırdalayıb tamamilə insanlara çatdırırsınız. Mən sizə öz adımdan, alim adımdan təşəkkür edirəm. Çox sağ olun. Arzu edirəm ki, bu veriliş daim olsun. Bu veriliş həmişə olsun. Biz də baxaq və bilmədiklərimizi öyrənək. Və artıq sizdən bu verilişi aslanan çox şeyləri öyrənmişik. Oruç tuturam, namaz qılıram. Sağ olun. Allah qəbul etsin. Elə bir gözəl dualar etdi ki, təbii ki, 100 minlər o dualar edir, amma sualın içərisində bu dualardan necə feyiz almayasan, necə növbəti hədəflərə doğru yürüməyəsən və izləyicilərimiz də rahat olsunlar. Nə qədər ki, Allahın sayəsində inam verilişinin təminatçısı, himayətçisi, yəni ölkəmizdə həm də mənəvi birinci dəyərlərin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı, dünyəvi ölkə olan
Müslüman ölkəsi olan, dünyavi ölkə olan Azərbaycanın dövlət başçısı, Qarabağın Fatih İlham Əliyev cənablarıdır. Mən də həyatdayamsa bu layihə ilə sizlərin görüşünə gəlib, bu xidmətdən də şərəf duyacağım və dua edəcəm. Nə gözəldir, salam olsun könüllərin sultanına. O salavat göndərib, şəfayətini vəfat etmişlərin üçün, elə dirilər üçün diləmək. Millət vəkilim, buyurun. Əlbəttə, dinimizdə salavat da var, Quranı xətm eləmək də var. Amma biz bilməliyik ki, heç bir söz, heç bir kəlam Qurandan üstün ola bilməz və Qurandan önə çıxa bilməz və Quranı əvəz edə bilməz. Bunlar ayrı-ayrı bir məsələlərdir. Yəni, salavat Peyğəmbərimizə eyni zamanda dünyadan köçən insanlara salam göndərmək, onlara xeyir, bərəkət diləməkdir. O mənada bunlar ayrı-ayrı anlayışlardır, hər ikisini edə bilər. Amma Quranın savabı, Quran oxumağın fəziləti bu tamam fərqli bir məsələdir. Təşəkkür edirəm, mükəmməl bir cavabdır. Əzanımıza nə qədər var, xanım redaktor? Bir dəqiqəmiz var. Bir izləyicimiz yazır ki, mən oruç tuturam, qaynənəm işdən gəldikdə, mən hörmət, sayğı, ehtiram əlaməti olaraq ona çay süzüb yemək verirəm. Bax, bax, bu sosial verişlər, bax, bu cür nümunəvi gəlinləri istimairəyə gətirin. Azərbaycan ailəsini bu cür göstərin və bildirir ki, nə qədər ehtiyatlıdır. Deyir, qaynənəm də səhətinə görə oruç tutmur, onun mənafiyini fikirləşir. Halal olsun belə gəlinlərə, halal olsun belə gəlinləri, belə qızları evlərində tərbiyə edən analara və atalara. Vaxtımız çatmırsa, əzandan sonra səsləndirək. Dərhal Ceyhun Əliyev. Allah qəbul eləsin xanımımızın tutduğu orucu. Eyni zamanda öz qaynanasına xidmət eləyir o işdən gələndə. Burada bundan gözəl bir ailə münasibəti ola bilməz. O orucunun savabına savab qatır və dəyərinə dəyər qatır. Eyni zamanda ailə münasibətlərini də gücləndirir, mehribanlığı artırır. Allah ailələrini mehriban eləsin. Ailədə bir institutu. Artıq əzan vaxtıdır. Əmra Yeminov, Azərbaycan, biraz dərhal, Azərbaycan İlahiyyət Üniversitesinin 4-cü kurs tələbəsi, öz gözəl Quran avazı ilə 100 minlərin könlünü fəth edən övladımız. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله أشهد أن عليا ولي أشهد أن عليا حجة الله حي على الصلاة حي على الصلاة الفلاح
حي على خير العمل حي على خير العمل الله أكبر Teşekkür ederim. Buyur. Allah ezanımızı susturmasın. Allah Teala bayrağımızı indirmesin. Azerbaycan İlahiyatın üstünün tələbəsi olarak Emrah Azerbaycan telemekanında değil, Azerbaycan'ın mənəvi mühitində bir ilkə imza atıb. Dünən iki ənənəvi ezan ölkəmizə səslənir. Dünən bir ezan oxudu. Digər görüşün. Bugün bir görüşün ezanını oxudu. Məncə Azerbaycan'ın mənəvi mühitində belə bir gənc yaşda bu cəsarətə sahiblənmək elə vətənə, dövlətə, Azerbaycan İlahiyatın üstünə ən böyük xidmətdir. İnamın işığında xalqımıza böyük bir xidmətdir. İndi isə iftar vaxtıdır, Bakı vaxtı ilə izləyicilərimiz dayanırlar, bizi gözləyirlər. Kim oxuyacaq iftar duasını? Ceyhun müəllim, buyurun. Buyurun, amin. Bismillahirrahmanirrahim. Vəssalatu vəssalamu alə seyyidinə Muhammedin və alə əlihi və ashabihi əcmain. Allahümme ləkə sümnə və alə rızqıqə iftarına zəhəbəz zəməv və abdəllətül uruq. اللهم تقبل منا صيامنا يا أرحم الراحمين اللهم اغفر لنا ذنوبنا صغيرها وكبيرها وتجاوز عن أخطائنا وعن سيئاتنا اللهم إنك عفو كريم تحب العفو فاعف عنا يا أرحم الراحمين اللهم اغننا بحلالك عن حرامك وبطاعتك عن معصيتك وبك عن من سواك يا أرحم الراحمين اللهم إنك غفور كريم اعف عنا واغفر لنا ذنوبنا يا ارحم الراحمين اي alemlerin Rabbi sen tuttuğumuz oruçları ettiğimiz ibadetleri duaları kıldığımız namazları bizden kabul et ey Rabbim sen her şeye kadirsen ey Rabbim sen bizim günahlarımızı bağışla amin sen bize növbəti ramazanları yaşamağı nəsib et amin. Ey Rabbim Sən bizi bağışla, sən bizə kömək ol, sən bizə dayaq ol, sən bizi əff et, ey Rəbbim. Sən xəstələrimizə şəfa ver, ey Rəbbim. Sən dünyadan köçmüşlərimizə rəhm elə, ey Rəbbim. Sən bizə dayaq ol, sən bizə yardımcı ol, ey Rəbbim. Sən bütün şəhidlərimizə, Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən, canını fəda edən bütün şəhidlərimizə rəhm et, ey Rəbbim. Sən bizim yaralı qazilərimizə şəfa ver. Və ey Rəbbim, sən ölkə rəhbərini, sən xalqımızı, dövlətimizi, vətənimizin, dövlətimizin keşiyində duran, Azərbaycanın müstəqilliyinin möhkəmlənməsində, dövlətçiliyinin güclənməsində rolu olan hər kəsə dayaq ol, kömək ol, ey Rəbbim. Sən bizim dövlətimizi qoru, sən bizim ölkəmizi qoru, ey Rəbbim. Sən bizə bu Qarabağ zəfərini nəsib etdin, ey Rəbbim. Sən bu zəfəri, bu qələbəni bizim üçün əbədi et, ey Rəbbim. Sən dünyada, ey Rəbbim, sən hər zaman bu ölkəni əmin aman et, ey Rəbbim. Biz sənə güvənirik, biz sənə arxalanırıq. Sən hər zaman bizə dayaq olmuşsan, hər zaman bizim yanımızda olmuşsan, hər zaman bizim xalqımıza yardımcı olmuşsan. Bu yardımı, bu dəstəyi əbədi et, ey Rəbbim. Sən bizdən bütün dualarımızı qəbul et. Allah Amin. Qəbul Allah qəbul etsin. Bakı vaxtı ilə bizimlə iftar açan gənclərimiz də daxil. Allah hər birimizin orucumuzu qəbul etsin. Allah eşidəndir, Allah biləndir.
kestir ki.